Əziz dostlar, sabahınız xeyir olsun. Biz devam edirik efirimizi və bu dəqiqələrdə biz əslində olduqca vacib mövzu ətrafında danışacağıq, maraqlı mövzu ətrafında danışacağıq və son dövrlərdə hamının müzakirə elədiyi mövzu ətrafında danışacağıq. Ailə münaqişələrindən söhbət gedəcək. Elə mövzudur ki, illərlə davam edir və bunun həll istiqamətində nə qədər də danışılsa, təbliğat aparılsa, yenə də bu problemlərlə üzləşir. Studiyamızın qonağı var, bizim dəyərli ziyalımız profesor, uşaq yazarı Zahid Xəlil bizlə bərabərdə. Sabahınız xeyir olsun, Zahid müəllim. Zahid müəllim, sabahınız xeyir olsun. Sizi görməyə əvvəla çox şadıq. Çox sağ olun ki, vaxt ayırıb gəlmişsiniz. Mən də sizi görməyə çox şadam. Orada da rəyim açılır, belə bir gözəl aparıcıları görürəm. Nə gözəl. Bizim üçün də bir bayramdır. Bizim üçün də xoşdur belə şeyləri getirmək. Ailə münaqişələri deyəndə, istər müasir dövrdə olsun, istər bundan əvvəl olsun, yəni bu həmişə yəqin ki, belə olacaq. Burada ən çox zərər görən məhz uşaqlar olur. Böyüklərin hər hansısa problemi, bir-birindən anlaşa bilməməyi, problemlərin ortaya çıxması, nəticə etibarilə o travmalarla uşaqlar böyüyürlər və onlar o vəziyyətdə qalırlar. Siz də bir uşaq yazarı olaraq, uşaqları sevən bir dəyərli ziyalımız olaraq bu məsələyə münasibətiniz çox maraqlıdır. Çox sağ olun, təşəkkür edirəm. Çox olduqca vacib mövzudur. Bu ətrafda həmişə danışmaq lazımdır. Bilirsən, bəşəriyyət yarandığı gündən tərbiyə məsələləri ön planda dayanır. Yəni, qədim insan fikirləşirdi ki, mən öz bacarıqlarımı əgər övladıma öyrətməsəm, o cəmiyyətdə məhv olub gedəcək. Deməli, tərbiyə işi hələ qədim insandan başlayıbdır. Və bir gün də davam edir. Mən bir gün səhər, deməli, televiziyalarda bir ekranda bir şey gördüm. Gördüm ki, Rəcəb Tayyip Erdoğan uşaqların əllərini öpür. Və bir də yadıma düşdü ki, bizim dahi, deməli, öndərimiz, ulu öndərimiz Heydər Əliyev uşaqları nə qədər sevirdi. Çox sevirdi. Nə qədər, mənim yadımdadır, bir qaraca qız var idi Xeyransa adında. Sizin yadınıza gəlməz, amma mənim haradasa gəlçlik dövrlərimdə idi. Bu Xeyransa qəşən yoxuyurdu. Heydər Əliyev onu axtarırdı, tapırdı ki, gətirin o Xeyransanı məclisə. Bu, böyük bir şey idi. Yəni, bu tərbiyə məsələsi elə şey idi ki, biz həmişə bundan danışmalıyıq. O ki, qaldı bu ailə münaqişələri ki var. Ailə münaqişəsi əslində elə birinci uşağa travma verən odur. Misalın, təsəvvürləyin ki, uşaq güzgüdür, ailənin güzgüsüdür. Məsələn, uşaqlar arasında görsən, iki söhbət edir, deyir ki, bir o birinə deyir ki, gəl sən, deyir, ərin oğlum, səni döyüm. Təsəvvürsə, niyə? Çünki ailədə onu görüb də. Gördüyü budur. Görüb ki, atası, anası, deməli, dalaşıblar. Və ona görə də bu ailə münaqişələri uşaqlara çox belə ağır zərbə vurur. Amma mənə elə gəlir ki, biz bundan qurtarmağı bacarmalıyıq. Zahidən, qurtarmağı bacarmalıyıq. Bəs bu problemin həlli istiqamətində daha çox kimə müraciət olunmalıdır? Özləri həll eləməlidir, psixolog, yoxsa aqsaqqal kimsə onu həll eləməlidir? Ağa, bilirsən, nətərdir? Mən belə düşünürəm ki, bizim hər birimiz həm tərbiyə olunanıq, həm tərbiyə eləyənik. Və burada əslində o psixolog da, pedagog da bizim hamımız eyni işə xidmət edir. Sizin özünüz də axşama kimi burada gözəl verilişlər aparırsınız. Bu verilişlərin hamısı insanların tərbiyəsinə xidmət edir. Yəni, burada tək psixologun üstünə, tək pedagogun üstünə atmaq olmaz. Bütün cəmiyyət bundan məşhur olmalıdır. Bir şeyi başa düşmək lazımdır ki, əgər cəmiyyət, tutaq ki, xəstədirsə, yəni onun uşaqlarının həyatında belə hadisələr baş verirsə, ailə münaqişələri baş verirsə, o cəmiyyət bütün cəmiyyət ola bilməz, o cəmiyyət yaxşı cəmiyyət ola bilməz. Mənim bir hekayəm var, deməli, bal arısı ilə milçəyin söhbətidir. Milçək gedir, arı gələ görür, burada nə gözəl qanun qayda var, biri gətirir, biri şey edir. Sonra bal arısı gedir milçəyə, görür ki, burada bir dənə şirənin üstündə hamısı birdən toplaşır. Deyir, bu şey ki, sizdə var, bu deməli, iştaha ki, sizdə var, sizin cəmiyyətiniz heç zaman şirin bal yetişdirə bilməyəcək. Bax, biz şirin bal yetişdirmək üçün cəmiyyətimizə bulunan hamısına nəzarət eləməliyik. Və ağa, sənin sualını qaydıram ki, hər bir psixolog da, hər bir pedagog da, hər bir müəllim də bu işlərə qarışmalıdır. Öz sözünü deməlidir. Bəli, bəli. Əslində, çox məşhur bir deyim var da. Zahid müəllim, deyirlər ki, uşağını tərbiyə eləmə, özünü tərbiyə elə, onsuz da sənə bənziyəcək. Doğrudan da sizin sözünüzə qüvvət, uşaqlar bir aynadılar, güzgüdülər, öz ailəsinin güzgüsü. Yəni, bu baxımdan insanlar özlərini necə tərbiyə eləməlidir? Bax, indiki dövrdən söhbət gedir. Bax, tərbiyə... Zamanında bəlkə axsaqqal sözü, böyük sözü eşidilirsə, bugün bir balaca dəyişib də dəyərlər. Yəqin siz də etiraf edirsiniz. Aynur, təkcə eşitmək söhbətdə öyləyir. Bax, insan öz-özünü tərbiyə eləməlidir. Məsələn, deyək ki,
Bak idmançıları götürürüm. Elə verilişimizdən qabaq idmançılar göstərirəm. Bu idmançıların hər biri özünü o idmançı olmaq üçün tərbiyə eləyibdir. Gecə gündüz məşq eləyib. Bu tərbiyədir da. Məşq eləmək də tərbiyədir, oxumaq da tərbiyədir. Bunlar hamısı. Əslində biz belə baxanda görürük ki, cəmiyyət bütöv tərbiyədən ibarətdir. Və biz bu tərbiyəni çox sahəli aparmalıyıq, əhatəli aparmalıyıq. Yəni bir adamın üstünə, bir ixtisasın üstünə deyək ki, atmaq olmaz. Zahid müəllim, biz bu problemlərdən danışırıq, amma bu gənc ailələrdə daha çox problemlərlə üzləşirik. Hətta sosial şəbəkələrdə də paylaşırlar ki, boşanmalara müraciət məsələ gənc ailələrdə müşahidə olunur. Və ağsaqqalların, böylərin də tövsiyələrindən biri odur ki, çalışın ki, çətinlikləri adlayasız və onlara səbr edəsiz. Bu fikir bugünkü gündə öz aktuallığını qorumur. Deyirlər, yəni niyə səbr eləməliyik? Özür istəyirəm, Abbas ağa, bəzən də baxırsan ki, problem də yoxdur əslində. Kökünə varanda elə bir böyük bir şey yoxdur da, çox cüzi bir səbəbdən bir-biri ilə anlaşmırlar və nəticədə o ailə dağılır. Ağa, bax, bizim cəmiyyəti götürsək, yəni Avropanı yox da, mən bizim tərəfi deyirəm, deyək, şərq cəmiyyətini deyirəm ki, onlarda həmişə ağsaqqal sözü əsas olubdur. Bax, Nizami Gəncəvinin bir əsəri var, deməli, ölümə getmək istəyən qocadır da, qoca Zahid, deməli, sözün düzünü deyir. Padişah bir gün bana çağırır, deyir ki, sən mənim haqqımda belə sözlər danışmışsan, bir sözlər. Bu deyir ki, Şahin, mən sənin bir güzgü kimi sənin üzündəki ləkəni göstərmişəm. Üzündəki güzgünü sındırmaqdansa, üzündəki ləkəni silsən yaxşıdır. Yəni, bu böyük Nizaminin uşaqlara verdiyi tərbiyə idi. Və biz bu yoldan çıxmamalıyıq. Ağsaqqal sözünə indi niyə bəzən baxmırlar? Ona görə ki, dünya dəyişib, mən sizə deyim, bax, telefonlar, cürbəcür verilişlər, planlar da texnologiyanın inkişafı ilə bağlı. Bizi Avropanın bir sıra cəhətləri bizi aldadır. Axı, bizim özümüzün qanımız var, özümüzün, deyək ki, düşüncə tərzimiz var, özümüzün mədəniyyətimiz var, özü də qədim mədəniyyətimiz var. Biz bu qədim mədəniyyəti tutulduyub, tutaq ki, Avropanın əslində o adətləri ki, biz gətiririk, biz onu oradan qırıb gətiririk, o prosesin içindən gətirmirik. Biz o prosesdə yaşasaq, o orada qəbul olunandır. Amma biz onun bir tərəfini götürüb gətiririk, özümüzə tədbiq edirik. Fikirləşirik ki, misal üçün, mən internetdə elə sözlərə rast gəlirəm ki, doğrudan məhətdə qalıram ki, yəni qız uşağı belə düşünür. Məsələn, deyir ki, belə heç deyiləsi də öyle. Elə düşünmək olmaz. Mən elə hesab edirəm ki, bizim valideynlərimiz də, əslində bizim axsaqqallarımız da elə içində əməl olmaq şərti ilə biz bunun haqqında ətraflı düşünməliyik, biz nəsə bir qərara gəlməliyik, bir yola çıxmalıyıq. Yəni, mən yenə təkrar edirəm ki, tərbiyə bəşəriyyətin bizə verdiyi ən böyük deməli, tapşırıqdır ki, biz onu yerinə getirməliyik. Tərbiyə olmasa, cəmiyyət dağılacaq. Bəs maraqlıdır ki, Zahid müəllim, bir ailə münaqişəsində, yəni hər zaman deyirlər ki, ailə söhbəti ailədə qalar da, televiziya məkanında müzakirə olunub, həllinin tapılması mövzusuna necə yanaşırsınız? Mən çox pis yanaşıram ona. Bilirsən niyə? Məsələn, bir də görürsən ki, əvvələ o adamların simasızlığını görürsən. Ayrılıbdır, çıxıb gedib, 15 gündür gəzib gəlib. İndi birdən nə olursa birdən deyir, yox, biz sevirik bir-birimizi. Yəni, deməli, burada sevgidən yox, burada insaniyyətdən söhbək edir ki, sən insan deyilsən. Sənin əgər, məsələn, tutaq ki, 15 gündür getmirsən, sən kim nəsə, nə eləmirsənsə, indi sən gəlmirsən, həyat yoldaşını necə sevə bilərsən axı? Və o həyat yoldaşını necə sevə bilər? Yəni, əslində, onun içindəki o pis cəhətlər və ailə münaqişələri doğrudan siz düz deyirsiniz. Öz də bunu gətirib televiziyaya, yavaş-yavaş öz də hamıya yayılır. Bir sizin ekranlarda mən hələlik görməmişəm. Allah eləməsin ki, sizə də yayılsın. Yəni, bir çox geniş yer, bilirsiniz niyə? Bax, burada ən qorxulu şey nədir? Deməli, imza toplamaq, tamaşaçı toplamaq. Onun xatirinə gəldi, bu reyting məsələsidir. Reytingi toplayırsan, sən bir reyting qazanırsan, amma cəmiyyət nə qədər itirir? Amma bu verilişlərə baxan uşaqlar da var, böyüklər də var. Bəli, elə mən onu deyirəm ki, yəni uşaq ona baxır, valideyn baxır və uşaq vaxtından onun beyninə düşür ki... Şuur altına yerləşir də.
Onun şuur altında kalır şey, ben sabah bile de eləyebilirim. Gedirəm, gezerim, gelirim, yine barışarıq. Bir de Zeynep, evveler bir el qınağı deyilən bir məqam var idi. Ki, insanlar el qınağından qorxardılar, çekinirdiler. Buna göre aksakal ağ bir şeylere müraciət edirdiler. Bugün aksakal ağ bir şey söz deyəndə bunu kənar müdaxilə adlandırırlar. Ama kaçırlar hara? Psixoloqlara, hansısa koçlara, kimlərəsə ki, onlar onun münaqişəsini həll edəcək. Bu məsələyə sizin münasibətiniz? Aynur xanım, o da Avropadan keçmədi. Bax, mənim balaca bir nəticəm var, Zaur adında. Allah saxlasın. Bir dəfə bunun üstündə qışqırdım, dedi ki, kitabı götür də, töhümsən yerə götür. Dedi ki, Zahid müəllim, uşağın üstünə qışqırmazlar. Deməli, bu onu öyrənməyib ki, gedib yığışdırmaq lazım. Bu öyrənib ki, uşağın üstə qışqırmaq olmaz. Axı sən əvvəl öz vəzifəni öyrənməlisən. Ya elə yeniyetmələr də elədir də. Yeniyetmələr, məsələn, deyək ki, onu götürürlər, bəli, uşağın üstünə bəlkə də qışqırmaq olmaz. Amma əgər uşaq qanmırsa, bunu qışqırmaqdan başqa daha nə ilə tərbiyə eləmək olar? Axı, ona görə də mənimlə gəlir ki, biz o ənənələrimizi qoruyub saxlamalıyıq. Bilirsin, ənənəsini itirən xalq hər şeyi itirir. Bax, indi bu saat bizim həyatımızda belə proseslər getməkdədir. Və buna əslində təkcə bir verilişdə zaddə yox. Bütöv dissertasiyalar yazılmalıdır. Bu bütöv tədqiqatlar aparılmalıdır. Özdə belə elmi tədqiqatlar, neçə ailədə belə olubdur, nə qədər şey, rəqəmlər gəlməlidir. Məsələn, Avropanın nəyi mənim xoşuma gəlir? Tədqiqatları bu cür aparırlar. Elə tədqiqatlar aparırlar ki, məsələn, baxırsan ki, rəqəmlərlə, dokumentlərlə, şeylərlə onlar hamısını demək təsdiq edirlər. Ona görə də bu bizim borcumuzdur. Demək ki, hələ bu məsələnin üstündə çox işlənməlidir. Təbliğat daim davam eləməlidir. Sizə təşəkkürümüzü bildiririk ki, səhər-səhər bu mövzu ətrafında bizlə bərabər müzakirə apardı. Çox sağ olun. Əlbəttə elə bu səhər-səhərin mövzusuydu. Biz səhərdən deyək ki, bəlkə axşama kimi bu adamların başında bir söz qalmış. Düşünməyə vaxtları olsun. Sizə mən də sizə təşəkkür edirəm ki, hərdən bilməli yadı sarısı. Çox sağ olun. Təşəkkür edirəm. Siz həmişə ürəyimizdəsiniz. Çox sağ olun. Yadımızdasınız. Var olasınız. Allah can sağlığınızı. Siz də mənim ürəyimdəsiniz. Çox sağ olun. Var olun. Çox sağ olun. Sağ olun. Əziz dostlar, bizim sefirimiz devam eləyir. Çox vacib bir mövzu ətrafında dəyərli ziyalımızla həm söhbət olduq. Əslində çox vacib məsləhətlər də səsləndirdi Zahid müəllim. Ümid edirik ki, səhər eşitdiyimiz sözlər axşama qədər hardasa bir reallıqda özünü göstərə bilər. Çünki uşaqlar bizim gələcəyimizdir. Əlbəttə onların ki, gələcəyinə xələl gətirməyə haqqımız yoxdur. Və unutmayaq ki, onların tərbiyəsi önəmlidir. Və nə xoş ki, Azərbaycanda vətənpərvər ruhda formalaşan gəncliyimiz yetişdi. Doğma Qarabağımızı azad elədi. Ona görə də bizim ümumilikdə o formalaşan gəncliyimizlə bağlı hər zaman yüksək dəyərli fikirləri səsləndirməyə borcluq ilə hazırda da bu ovqatda olan gözəl bir vətənpərvər mahnını sizə təqdim edəcəyik. Amma hazırda sujetimiz var. Sujetimizi yayımlayaq. Amil Noruzovdan danışacaq.